Adqabuldakı ev üçün 45 manatda bazarlıq eləmişəm. Gəlin göstərim onu sizə. Bu evi mən qoyub gedəndə hər şeyi aparmışdım. Yəni çünki kirayə vermişdim. Sonra isə artıq kirayə verməməyə qərarını aldım. Kirayənişi ilə ortaq qərar aldıq və evi boşaltdıq. Və o vaxtdan bəri hardasa ay yarımdan çoxdur ki, yəni evdə heç nə yox idi da. Yəni gəlirdim, gedirdim, bir dəfə qalmışam elə belə də, yəni arxayınlıqla gəlməmişdim. Evdə təsəvvür edin, evdə heç nə yox idi da. Ona görə də basic şeyləri aldım, hansı ki evdə vacib olan şeylərdir. Çaydı, deməli, nə bilim, kofedir, belədir ki, bura gələndə istifadə eləməyəm. Bilmirəm neçə gün qalacam, işlərim var burada, onları həll edeyim, gedəcəm. Burada Sleepy yox idi marketdə, Anar marketdən almışam bunları. Hamısı solo aldım, amma solonu da işlətmişəm, o da pis deyil, yəni təmizləyir yəni. Sadəcə Hacıqabula gələn kimi bütün problemlər hamısı ortalığa çıxır. Gəldim ki, qazımızı plomblayıblar, texniki baxışa gəliblərmiş, evdə olmamışıq, qazı plomblayıblar, evdə qaz yoxdur və gələn kimi də gördüm ki, su kəsilib və su yoxdur. Hal-hazırda Hacıqabulda su yoxdur, bizim evdə gəlmir. Ümumiyyətlə Hacıqabulda gəlmir. Həmçinin qaz da bizim evdə yoxdur. Sabahlar gəlib açacaqlar. Qaynar xəttə zəng eləmişəm, onlar mən nömrə veriblər, ora yığmışam. Yəni Hacıqabula gəlmişəm bütün problemləri həll etməyə. Belə yəni lazım olan hər şeyi aldım. Bir dənə də qarpız aldım, batareyka aldım, deməli şey üçün, pult üçün. Belə.